Deməli, bankalarla bağlı borclara, kreditlərə gəldikdə çox böyük bir əhalinin çox böyük bir miqdarı, əhalinin çox böyük bir hissəsi banklarda kreditlərdədir. Yəni bu kredit sistemi demək olar ki, əhalinin həm peşəkar cəhətdən, həm insani cəhətdən çox çöktürüb, maddi cəhətdən yəni deməyə dəyməz. Əslində bu belə deyim borclar əhali devalvasiya nəticəsində baş verən dolların qalxması, dolların bahalaşması ilə bağlı olan deməli əməliyyatların və ödənişlərin dayandırılması əhalidə müəyyən miqdarda əhali üçün daha yaxşı olardı ki, o borclar bağışlansaydı. Müəyyən bir hissəsi və ya köhnə belə deyim dolların köhnə kursu ilə ödəniş olsaydı, əhali üçün bu daha yüngül olardı və daha əziyyətsiz keçinərdi. Çünki hal-hazırda o ödənişləri, bu işlərlə çox qarşılaşıram, ona görə ki, demək olar ki, hər 5 işdən 4-ü bank məsələsidir, bankda kredit məsələsidir. Bununla bağlı insanlar müraciət edir ki, məsələn, müəyyən müddət ərzində ödənişim vaxtsız, gecikdirilmədən ödənişimi edirdim. Lakin devalvasiya olandan sonra, dolların qiyməti qalxdıqdan sonra, dolların kursuna, deməli, manatın kursu düşdükdən sonra təbii ki, bu ödəmələr hamısı dayandırıldı. Bunun da nəticəsi insanların ödəmə qabiliyyətinin aşağı düşməsidir. Yəni, bununla bağlı ən azından deməli, əhaliyə qarşı belə bir kompromisa gedib müəyyən bir borcların müəyyən hissəsinin bağışlanması və həmin borcların köhnə kursla qəbul edilməsi daha məqsədə uyğun idi. Ölkədən çıxışa qadağalar qoyulmasın. Bu qanunla qadağan edilirmi? Ölkədən çıxışa qadağa qoyulmağına əslində yəni bu imperativ bir tədbirdir. Çünki ölkədən çıxan insan borcunu ödəməkdən də boyun qaçırdır. Yəni bu ödəməni alıbsa bu insan banklara bunu ödəməlidir. Bu istər istəməz bunun aldığı öhdəlikdir. Bu qadağaların qoyulması da insanın yəni məsuliyyətdən qaçmamasını üçün nəzərdə tutulur. Bir də bank əməkdaşları borclunun evinə gəlir, yəni mülkdə. Bu düzgün bir şey deyil. Əgər məhkəmə qərarı yoxdursa və məhkəmə qərarı icraata yönəldilməyibsə ki, həmin şəxsin evinə gedilməli və onun hər hansı bir əmlakı müsadirə edilməlidir, yalnız bu şəkildə məhkəmə qərarı olmadan heç bir bank işçisi heç kəsin evinə gedə bilməz. O zaman iş yerlərinə məktub göndərmək düzgün deyil, yəni bu qanunsuzluqdur. Bunu edə bilməzlər, bunu etməməlidirlər də. Çünki hər hansı bir şəxsin deməli, təbii ki, buna bağlı deyəcəklər ki, bank işçiləri çox vaxt deyirlər ki, biz bankın sirrini, həmin şəxsin deməli, borcunun nədən yaranması, nə qədər olması, nə ilə bağlı olması onun iş yerinə bildirmirik. Lakin istər istəməz həmin borcun işdə, iş yerində məlum olması onun işinə də böyük bir zərər gətirir. Çünki işindən olma kimi bir problemlərə gətirib çıxarır. Həmin insanın işdən çıxarılmasına bağlı çox böyük bir təhlükələr yaşayır. Bunlar olmaması üçün təbii ki, bank işçiləri bunu nəzərə alıb, əgər ödəmələr davamlı olmağını istəyirlərsə, insanlara bu cür belə deyim, boğucu bir sistem tətbiq etməkdən çəkinsələr daha gözəl olardı. Bank işçiləri borcunun evinə gəlirsə, həmin vətəndaş hansı qaynaq xəttə müraciət etməlidir və ya polisə müraciət edə bilər? Polisə müraciət edə bilər. Və həmin bank işçilərinə qarşı hansı tədbirlər görülə bilər? Əgər həmin bank işçiləri qanunsuz olaraq ora gəlmişdirsə, təbii ki, polis bu ilə bağlı müdaxilə edib onları müəyyən məsuliyyətə cəlb edə bilər. Elə bir tədbir etmək mümkündür yəni onlara qarşı. Lakin əgər əlində məhkəmə qərarı varsa və qanuni olaraq həmin insanın evinə icra məmuru vasitəsilə gəlirsə, təbii ki, burada heç bir qanunsuzluqdan söhbət gedə bilər. Bank işçisi özü tək gəlibsə, eyni zamanda bu vətəndaş burada psixoloji travma alıbsa, onu məhkəməyə verib təzminat tələb edə bilərmi? Təzminat tələb edə bilər təbii ki, edə bilər, amma əgər icra məmuru gəlməyibsə, bank işçisi özü, yəni heç bir hüququ yoxdur həmin şəxsin evinə gəlməyə.